siz? Yaxşı. Kimin ağrıyır canı, qoy içsin əkbər çayı. Qonaq gəlməmişsiniz? Bizim tarlanın o qəçəng ağ gilas mürəbbəsi var, gül var. Adı bizim tarlandı, özüm pişirmişəm, elə qoymuşam. Amma nə qədər çalışsaq belə o gül mürəbbəsini hər xanım belə deyək də alındıra bilmir. Bizim tarlanın mürəbbələri çox dadlıdır və çox gözəldir. Çayımızdakı çaya ayrıca bir tərif lazımdır. Sazla, sözlə, musiqi ilə. Musiqi demişkən, hər gün bu xanımların ifasında mən musiqi dinləyirəm. Gününüz xeyirli olsun. O qədər mənim başımı qatırlar ki, salamlaşmaq yadımdan çıxmışdı. Bugün həftənin 4-cü günü və sabah cümə günü artıq bir xanım yarışı tərk edəcək. Deyəcəksiniz ki, ay mətanət, 3 idilər, nə oldu, ikisi qaldı. Sadəcə ruhiyyə bir balaca incik düşüb. Niyə? Ona görə ki, bir qruplaşma var. 3 nəfər arasında nə qruplaşma, anlaya bilmirəm. Yaxşı, 5 olsaydı, deyərdik, 4 qız buna qarşıdır. Yaxşı, 4 olsaydı, deyərdik, 3 xanım buna qarşıdır. Amma artıq bunlar fərdi qaydada, bunlar ikisi də bir-birinə rəqibdir, həm də necə, bir-birinin üzünə belə gülməklərinə, yanaşı oturmaqlarına baxmayan, kənarda bir-birini boğallar. Bax, belə, əfilandı ikisi də. Əslində, normal bir şeydir və artıq verilişimiz başlayıb və mən bir şey deyim ki, ruhiyyə, nəsə incik düşüb, deyir, mən gəlməyəcəm. Amma dedim, belə şey olmaz, gəlməyəcəm nədir? Sabah artıq cümə günü, üçlü arasında yarım finala son qoyacaq. Yəqin ki, bir xanım yarışı tərk edəcək. Sevil, ruhiyyə ilə, belə deyək də, tam bərabər şəkildə gəlirsən. Yaylıq baxımından deyirəm. Lamiyyə sakit otura bilər, çünki yaylıqlarının sayı çoxdur. Və o artıq yarım finaldadır. Yarım final deyirəm, artıq finaldadır. 2 qız qalacaq. Ruhiyyə niyə belə sizə qarşı aqressivdir? Ən çox da sənlə düşünüşür. Ən çox Lamiyyə ilə düşünüşür, məndən işi yoxdur. Nədir məsələ? Yəni, kənardan bir psixolog kimi deyə, bir müşahidəçi kimi izləyirsən. Nədir? Məsəl üçün, yaş fərqi deyək ki, bax, məsəl üçün, qızı yerindədir də, düzdür, bəlkə də qızından da kiçikdir yaşda. Nədir burada? Ondan güclü olmaq mı? Amma mən sizə bir şey deyim, əziz tamaşaçılar. Görsünüz ki, yaşdan asılı deyil. Baxın da, neçə yaşın var qızım? 21. 21 yaşında xanım, cavan, gənc gəlin, yəni yenicə ailə qurmuş bir qız, amma neçə illərin xanımına üstün gəlir. Ev işində də, haradası yeməkdə deməzdim, amma bəzən görürsən ki, balans eyni olur, bəzən pozulur. Amma ümumilikdə görülən işlərdə, hətta qonaqlıqda belə, verilən qonaqlıqdan üstün idim. Yəni, mən sizə bir şey deyim ki, işdə də, müjdə də, sevgidə də yaşın fərqi yoxdur, ona görə İlhamə xanım demişkən, yaşın nə fərqi var ki, deməli, bu yarışda yaşın fərqi olmur. Fərq nədədir bəs? Nədir? Lamiyyə çox ona ilişir, sözlər atır. Lamiyyə ilişir, söz atır. Bəli. Atova yox. Yox, Sevil, atdığım sözün bir kəlməsindir. Yəni, sadəcə haqqına danışmışam mənə bir şey. Bacarıqsız insan hər yerdə öz bacarıqsızlığını göstərir. Özü yoxdur burada, Allaha buradadır. Çox da bacarıqsız deyil. Gələcək onsuz da, biz danışacaq bundan. Mürəbbədən özünə də sülən. Yəni, sənə də tərif edib bu qədər yox. Heç mən özümə rəqib görmürəm sən şəxsən. Mən ki, sənə özümə rəqib görürüm ki, sən deyirsən ki, sənə rəqib görmürəm. Məni necə rəqib görürsünüz özünüzü? Yox. Yox. Sizə biz nə qədər? Oturun ortanızda. Mən yarışsaydım nə olardı? Biz oturardıq yerimizdə. Axırda elə bir şey təşkil etmək istəyirəm. Bütün biz siz necə? Beşgənin komandası. Burada kim işləyir, çalışır, mövzumun sonunu elə yekunlaşdırmaq olardı. Operatorlar, aparıcılar, hamısı aparıcılar deyəndə aparıcı, texniki, hamısı da burada kim işləyir, prodüser xidməti belə maraqlı bir yarış olardı. Əslində, bilirsiniz qızlar, vəziyyət necədir? Düzdür, indi ruhiyyə burada deyil deyə biz onun, belə deyək də, sərt divara söküyüb üzünə işlə demirik, tak, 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 tak. Əstəğfurullah, indi birazdan gələcək.
Amma nədir məsələ? Kərdən üçünüzdə də deyirsiniz, haqsızlıq oldu mənə qarşı bir yaylıq almayanda. Haqsızlıq oldu. Nədir o? Haqsızlıq saydığınız nədir? O haqq nədir? Yəni, biz dünənləri samovar dəmlədik də, yəni samovar qaynatdıq. Onların içində Ruhiyyə ilə mən ikimiz eyni idik. Yəni, samovarda bir dənə sadəcə Ruhiyyə kuruşkanı, fincanı götürüb o izə bu izə getməyi ilə. Yəni, siz də düz eləmədiniz. Yəni, onda mən süzüb sizə verməyim, ucu o onu haqsızlıq hesab elədi ki, yəni, mən ondan qabaq eləmişəm. Siz amma dediniz ki, yəni, kim mənə süzüb versə, odur, qalib. Yəni, sadəcə ona görə. Yox, təkindi samovar məsələsi deyil də, samovarı qoyduq bir yana. Samovar demişkən, qəşək samovarlar var. Harada? Qaracada. Birin qoyun, birin dağışım. O gün getmişdim Qaracaya, necə gözəl şeylər gətiriblər. Vay! İndi birazdan yaz kampaniyası başlayacaq. Mən sizə deyim, əziz kişilər, əliniz cibinizdə olsun. 8 mart yaxınlaşır. Xanımlarınızı sevindirin. Əslində, elə xanım var ki, deyir, məni pul istəyirəm, mən puluna sevindirin. Eləsi var, deyir, ətir al. Eləsi var, deyir, mənə elə bir çiçək də bəsdi. Eləsi var, deyir, əzizim, sən mənim üçün elə hədiyəsən, yalansa. Eləsi də var ki, deyir, yox, mən ev əşyaları istəyirəm. Bax, o gözəl ev əşyaları harada? Qaracada və kredit şərtləri çox rahatdır. Cibinizə, belə deyək də, o qədər də ziyan dəyməyəcək, yazıq kişilər. Buradan danlayıram, oradan da yazığım gəlir. Çünki ailədə bir də görsən, o qədər bacı, ana, baldız, qaynana, qaynata, nə bilim, aləm dəyər bir-birinə. Qaynata niyə dedim? Millətlərin qaynatası var ki, 8 martda doğulur da, buna görə belə bir şey dedim. Birini qoyduq bir kənara və yeri gəlmişkən, Novruz bayramı da yaxınlaşır. Biz həmişə istəyirik ki, yenilik olsun bizim evdə, eşikdə. Məhz bizim evdə mebel, mən dəyişəcəm, artıq orada bir divan. Belə, künç divan qaralamışam, istəyirəm yeniliyim divanı, ona görə də gəlirəm hara? Bizim evə Real Ticarət Mərkəzi Bakı-Sumqayıt yolunun 7-ci kilometrliyində yerləşir. Belə, indi birini qoyduq, birini də keçdik bu tərəfə. Sabah nə gözləyirsiniz, cümə günü? Lamiyyə desin məncə fikir, çünki mənlə Ruhiyyə qalıb. Nədir, nə gözləyirsən, kim yarışı tərk edə bilər? Ruhiyyə tərk edə bilər. Yəni, sadəcə o. Bax, açığın gəl belə deyək. Daha çox kimin, tutalım ki, onun yarlığı çoxdur. Daha çox kimin getməsini istəyərdin, Ruhiyyə yoxsa Sevil? Bax, açığın de, səmimi de. Ruhiyyəni. Dadan! Ruhiyyəni. Bu barədə Ruhiyyə nə düşünür? Necə olacaq? Onu da birazdan görəcəksiniz. Çünki bilirsiniz nəyə görə deyirəm? Sevil, məsəl üçün, biz ifadəmizi ona çatdıra bilirik. Amma Ruhiyyəyə çatdırdıqda yenə dedik ki, siz haqsızsınız. Kimdir haqlı? Onu bağışlamaq olarmı? Beşgənin başladı. Beşgəlin evində iştirakçıların səsi yenə yüksəldi. Ay canım, nətər getmir, yoxa çıxdı. Ruhiyyə kimdən incidir? Mənə təmizliyə örgədən 25 ilin xanımın pəncərəsinə bax. Sevil çox iddialıdır. Heç mən özümə rəqib görmürəm səni şəxsən. Lamiyyə qərarlıdır. Bacarıqsız insan hər yerdə öz bacarıqsızlığını göstərir. Qaynana isə narazıdır. Bəyənmədim, yemədim, heç birimizi yemədim. Baxmağa dəyər, əfilandı ikisi də. Birazdan beş gəlində. Biz Bulmart'dayıq, həm də harada sarayda. Bəh, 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 bəh. Beləliklə, qızlarımız yenə də ambara düşüb. Bura çox tanış bir yerdir. Beşliklə gəlmişdisə qızlar. Sonra 4 nəfər oldular. İddiatıb 3 qızımız Sevil, Lamiyyə və Ruhiyyə cehiz uğrunda yarışırlar. Cehizimiz bizim evdəndir. Bizim evdən kimə qismət olacaq? O mebel onların evinə gedəcək, onların ünvanına gedəcək. Verişimizin baş sponsoru, əvəz olunmaz dostlarımız, bizim patron günə baxan tumları, bəh, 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 yenilikləri. Ay, mən tumcu damayan mətanət dadanmışam patronun o yeni qablaşdırılmış tumlarına. Çox dadlıdır, çox, çox. Həm zırpısı, həm də bax, o yenisi, big ki yazılıb, big. O, gözəl qablaşdırılması ilə çox dadlıdır, həqiqətən də. Y vitaminini bilirsiniz də, ona görə də o vitaminlə də orqanizmi zənginləşdirmək lazımdır. Nəzərə alsaq ki, qışda vitamin çatışmazlığından biz doğrudan da əziyyət çəkirik. Qızlarımız da əziyyət çəkir, dəhşət, dəhşət. İndi daha bir əziyyətli tapşırıq.
Yəni, hərəkət olanda qızlarda bir balaca təngə nəfəsli müşahidə edirik. Amma nə etmək olar? Yarışın qayda qanunu budur. Beləliklə, qızlar, yaxın gəlin. Yaxın gəlin, yaxın gəlin. Nə edəcəksiniz? Deməli, qızlar, bura A məntəqəsidir və siz B məntəqəsindən, bax, ora qaçacaqsınız. Oradan bizim sponsorun malını 2 ədəd götürüb, gələcəksiniz bura. Düz 7 dəqiqə, 6-7 dəqiqə sizə vaxt verəcəyik. İstəyərik 6-da stop eləyərik, istəyərik 7-də. Hazırıq? Mənim. 1, 2, 3, getdik. Dəqiqəniz tamam oldu. 5 dəqiqə verək. Çox çətin yarışdı. 6-7 dəqiqə bunlar çatdıra bilməz. Mən belə gördüm ki, qızlar çox çətin eləyir. Bəlkə 1 dəqiqəyə salaq, azaldıq, yoxsa 5 dəqiqə edək, hə? Yazığım gəldi qızlara. Gəlin qızlar, 4 dəqiqə edək, çünki 5 dəqiqəyə qorxuram, hamımızın ürəyə geçsin burada. Bu yarışın qaydası budur. Əldə cəld idim, ancaq qaçmağa gələndə biraz ləngidim. Lamiya əli ilə üzümə vurdu şillə. Deyirəm, mən də yazığamda. İllərin birində heç olmasa gəlin qulluğu görüm. Toyuq şorbası eləmişəm, afiyyət olsun bizim. Valla, o qədər yağ tökübsüz ki bu yeməyə. Mən yesəm, yəqin ki mənim təzikim bir 250-yə qalxacaq. Bəyənmədim, yemədim, heç birinizin yeməyi. Lan, yer. Palçıqlara bax, bu. Canım, şişənin içindədir. Yox. Şişənin içindədir. Mənə təmiz yörədirsən sən? O ləkə şişkə. Canımın içi mənim də şişəmin içində var idi. Saymadıq, dırnağından qaçdı. Şişənin içində məndə də var idi. Çəkin, xahiş edirəm. Baxın, dırnağımın içində palçıq girdi, baxın. Mənə təmizliyi yörgədən 25 ilin xanımın pəncərəsinə bax. Son dəqiqə. Yəni 7 verdik, düşdük 6-ya, 5-ə. Artıq son dəqiqə qoy olsun 4 dəqiqədə. 30 saniyəmiz qaldı. Bir dənə də gedib gələ bilərsən. Bir dənə də gedib gələ bilərsən. Əgər kim özünü yaxşı hiss eləmirsə, dayandıra bilər. Son saniyələrdir. Və salam. Bu da Sevil. Stop. 4 dəqiqədə stop. Gəlin, qoyun və çox çətin bir yarış idi. Bəli, çətin idi. Amma afərin sizə. Biraz nəfəsinizi dərin. Fiziki iş görmür bizim qızlarımız, nə mənada, idmanla məşğul olmurlar, deyir, arıq-marıqıq, amma o deyil, arıqlıq o demək deyil ki, sən sağlamsan tam şəkildə. Ona görə biraz qızlar, idmanla məşğul olmaq lazımdır. Sən ki, idmançısan, bilirsən ki, idmanı da bıraxdın və salam. Orqanizm artıq əks işləyir, yəni qabağa getmir, əks. Gəl, gəlin hesablayaq onda. Bir dənə gətir mənə zəmbildən. Lamiyə gətir, zəhmət olmasa. Aha, mən sponsorlarımıza təşəkkür etmək istəyirəm. Yəni, gündəlik bizim əlimizin altında işlənən ərzaqlar var ki, onlardan bir, belə deyək də, şov yaratdıq burada. İndi baxaq görək, Sevil nə qədər topluya bildi. Sənə Azərsüddən gərək təşəkkür bildirsinlər ki, maşallah olsun ki, Azərsüdün bütün məhsullarını yığmısan. İ-24. Qızlar, hesablamadınız? 24. 2. Aha, 4. 22, səndə nə qədər oldu? 24. Aha, 24, 22 və 18-də səndə? Nə qədərdir? Düşsən, bəs 18-dir, bir dəqiqə. Gəl, belə hesablayaq, qoy. 20, 22.
22-22-24. Bravo Sevil. Sevilin əvvəldən belə qaçışı onu iki dəfə irəli atdı. 22-22-24. İki dəfə gedib gəlməklə öz balansını artırdı. Ona görə də burada qızlar, bərabərlik heç cürə götürə bilmərik. Çünki bu yarışın qaydası budur. Sevil, təbrik edirik. Həmişəki kimi qaçışda mənə çatan ola bilməz. Düzdür, pis nailiyyət deyildi, amma bundan da yaxşı ola bilərdi. Mənə Lamiyə əli ilə üzümə vurdu şillə. Ona görə mən də onu biraz dayandırmaq istədim. Əfsus ki, cəhdliyimdə biraz əldə cəhdliydim, ancaq qaçmağa gələndə biraz ləngidim. Sevil deyir ki, mən üzümə şillə vurdu. Əslində, üzünə şillə vurmadım. İstədim Allah'da üzün tutdu. Sevil də maşallah olsun, yəni uzundur da. Çatdıra bilmədim əlimi, üzünə dəydi. Sevil də buradan təbrik edirəm, qalib gəldi. Deməli, bugün qızlar məsələ nə yerdədir? Məsələ o yerdədir ki, bugün Elmira xanıma, qaynanaya sürpriz edəcəyik. Mən indi buradan çıxıb gedirəm, uzaqlaşıram. Bu üç xanım masamızın üzərində olan bütün o ərzaqlardan fərdi qaydada istifadə edərək şorba, sulu yemək pişirəcəklər. Nəzər alsaq ki, Elmira xanım şorbanı çox sevir. Amma indi nəyi necə edəcəksiniz, hələ ki məlum deyil. Biri düyü şorbası hazırlaya bilər, biri vərməşil eləyə bilər, o birisi istəsə lap belə, nə bilmi, indi baxsın da zövqünə, ürəyinə görə. Amma bir şey deyim qızlar, şorba yağlı olmamalıdır. İxtiyar sizin, mən getdim. Ətin götürüb sizin yeməyə saxlamayın da, xahiş edirəm. Allah, yox. Nə olar? Sevil, mən onları götürəcəkdim da, sən götürdün. Allah, bir də mən götürdüm. Oyda, bu nədir? Mənə sümük qaldı. Əziz tamaşaçılar, indi fikirləşəsiz ki, mən burada niyə əyləşmişəm? Deyirəm, mən də yazığamda, illərin birində heç olmasa gəlin qulluğu görüm. Gətir. Salam, Elmir xanım. Salam. Nə pişirmişsən belə? Şorba əziz, eləmişəm. Toyuq şorbası eləmişəm. Aha. Afiyyət olsun. Sağ ol. Niyə belə yağlı eləmişsən? Qorxmursan mənim təzibim qalxa, özümü pis hiss eləyəm. Qarışdır, itir o üzüm. Hə, yağı olmayacaq qarışdıranda. Qoşdamadınız? Çox yağlıydı, bəyənmədim. Yağlı olmaqla. O birisi gətirsin, görüm o biri gəlin nə pişiribdir. Paraya gəlin. Qoy görüm hansı məni çox istəyir.
Əli kimək, qoy görüm hələ hansı biriniz məni çox istəyirsiniz, bir əməlli yemək gətirirsiniz. Nədir, düyü şorbası pişirmişsən? Düyülü pişirmişəm bən. Aha. Alçan atmışsan? Bəli. Düz eləmişsən alçan atmaq. Mən fikrimi yaylıqda deyərim. Götür. Abalaca gəlin, sən gətir görüm nə gətirmişsən. Sağ ol. Elə qonaq çağırdın, qonaq çağırdın. Şorbiyə qonaq çağırdın məni. İnşallah. Hə, nə pişirəcəksin? Sonra nə pişirəcəksin? De görüm. Ürəyiniz nə istəsə. Elə özün pişirib hazır qoyaydın da. Valla, o qədər yağ töküpsüz ki bu yeməyə. Mən yesəm, yəqin ki mənim təzyiqim bir 250-yə qalxacaq. Niyə? Yağın bol-boluna düşmüşdünüz? Xeyr, valla. Bə onda niyə bu qədər yağlı eləyirsiniz yeməyi? Apar, apar, istəmədim. Bəyənmədim, yemədim heç birinizin yeməyi. Beləliklə, biz iş görmək istəyirik. İş, deyir, yaxşı şeydir. Yəni, insan hərəkətdə olur. Xüsusən də pəncərəsi ilə də lap hərəkətdə olursan. Bir, iki. Bir, iki. Əsl idman hərəkətidir. Ona görə o vaxtı xanımlar çox sağlam idi. Paltarı da əlindən yuyurdular, əti də əldə çəkirdilər. Nə bilim, indi hər bir şey kompüterləşdirilib, nə bilim... İnsanın beyni artıq bu dəqiqə kompüterdə bütün günü telefonla, ona görə heç də yaxşı bir istiqamətə getmirik. Mən belə fikirləşirəm, beynimiz artıq donur. Haradasa deyirik ki, inkişaf edirik, amma mənə elə gəlir ki, biz inkişafdan çox xəstəliyə doğru gedirik. Ona görə hərdən bu telefondur, nədir, hamısını kənara atın və çıxın, hava da görün necə gözəldir. Bəh, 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 bəh. Görün necə qəşəng havadır. Elə bil ki, yaydır, yay. Üzü yaza gediriksə, deməli, artıq təmizlik işlərinə başlamalıyıq. Təmizlik işləri də pəncərədən başlayır. Əgər pəncərələr çirkdirsə, evi nə qədər təmizləyirsən təmizdə, heç vaxt təmiz görünməyəcək. Birinci, pəncərədən başlamalıyıq. Deməli, qızlar, püşk atırıq, püşk atırıq və özünüz seçin kim nə hansını istəyir. İki. Bir. İki, ən rahat ruhiyyə sənə düşdü. Çünki burada işləmək çox rahatdır. Beləliklə, nə qədər? Bir, iki, üç. Bu da üçdür. Deməli, üçüncü otaq orada, bir səndə. Vidrələri götürürsünüz, hamam otağı orada. Vaxt nə qədər təyin edək sizə? Harç, 6 dəqiqə. 6 dəqiqə nə də, qız? 6 dəqiqəyə sən elə gəlir 6 dəqiqə. Təmiz olmayacaq bu, palçıqdır, üstə palçıqlar dünəndən qalır. Haradasa 13 dəqiqə getdik. Bəlkə geyiz uğrunda yarışımız davam edir və növbəti tapşırı pəncərəni, şüşəni silir, Elmira xanıma təhvil verməkdir. Görək, hansı qızımız ki, 13 dəqiqə ərzində qoçaq olur, yeva tafiqlərindən də qəşəng istifadə edərək bizim gözəl pəncərələrimizi siləcəklər. Mamiyə, palçıqlara bax. Canım, şüşənin içindədir. Yox. Şüşənin içindədir. Mənə təmizliyə öyrədirsən sən? O ləkə şüşəkə. Canımın içi, mənim də şüşəmin içində var idi. Onu saymadıq, dırnağından qaşırdı. Şüşənin içində məndə də var idi. Çəkin, xahiş edirəm, baxın. Dırnağımın içində palçıq girdi, baxın. Mənə təmizliyə örgədən 25 ilin xanımın pəncərəsinə bax. Mənim arxasıdır, getmir. Ay canım, nətər getmir, yoxa çıxdı. Bugün sərbəst şəkildə şorbalar bişirdiniz. O qədər yağ dökmüşdülər ki, içinə. Elə bil ki, dünyanın axırıdır, da yağza tapılmayacaqdır. Düyü şorbası eləmişdim. Hə. Və? Heç nə. Heç üçünün gün də bəyənmədim.
Bax, bu. Canım, şişənin içindədir. Yox. Şişənin içindədir. Deyir, dırnaq aparır. Hanı? Bax. Hanı, əzim, içində qalır, bax. Xeyr, dırnağıma ilişir. Mami, başına tərəfələ. Küncdər ümumiyyətlə küncdərə əl vurur. Gedək sizə də baxıq, gözünüz təmizlik görsün, xayınlıqla bilmirsiniz nə deyəsiniz. Demək olar küncdəri heç əl deyilmək, belə olur, dırnağımın arasında. Elə buranın tozuna bax, buranın. Silmişəm. Pəncərə. Öyrədirsən sən? Ləkə şişə. Canımın içi mənim də şişəmin içində var idi. Saymadıq, dırnağımla qaşıq. Şişənin içində məndə də var idi. Mən şişə o ləkə içində iki qat olacaq. Baxın, mənə təmiz yoru gedən 25 ilin xanımına baxın. Baxın, ləkədir. Görürsünüz, bax. Quru dəsmaldan yaxşı sınır. Bax, gedir. Tarsı da yoxdur, amma ləkələri var. O ləkə şişə iki qatda onun içidir. Nə olsun ki, məndə də var. Bu da şişənin içindədir, canım, bu da şişənin içindədir. Getdi. Necə silmişim, getdi. O şişənin içindədir, onu... Zəhmət olmasa çəkin. Çəkin, baxın, çəkin. Baxın, çəkin. Çəkin, xahiş edirəm, baxın. Dırnağımın içində palçıq girdi, baxın. Mənə təmizliyi örgədən 25 ilin xanımın pəncərəsinə bax. Ay, canım, bu nədir işi? Pəncərənin içidir bu. Sevir, bu pəncərənin içidir. Sevir, pəncərənin içidir bu. Sevir, pəncərənin içidir bu. Pəncərənin içidir bu. Ay, Sevir, nətər getmir? Mənə təmizliyi örgədən xanımlara bax. Ən ideal şişə, valla pəncərə məndə idi. Ay, canım, nətər getmir, yoxa çıxdı. Həftənin 4-cü günüdür qızlar və 3 yaylıqla hələ ki Lamiyə irəlidədir, afərin. 1 yaylıq Sevildədir, 1 yaylıq da Ruhiyyədədir. Sevil, heç gözləməzdim səndən, çünki bu vaxta qədər çox yaxşı gəlmişdin. Bugün də Bolmartla başladıq və bizim Bolmartda işimiz nə oldu qızlar? Biz sponsorumuzun mallarını daşıdıq. Öz xoşumuzla, ha, deyərdim, birdən ki, məcbur olmuşuq, xeyr, öz xoşumuzla maraqlı bir yarışma təşkil etdik və Sevil seçildi orada, Sevil fərqləndi, bunu qoyduq bir kənara. Digər işimiz bizim bugün sərbəst şəkildə şorbalar bişirdiz. Aha, Elmira xanım, öz də mən giriş verəndə dedim, bax, qızlar, bu şorbadır, ha, şorbanı bir damcı belə yiyirsən, hə? Bir çıqqanada deyirlər, belə yiyirsən, vəssalam. Sən üçün o, elə bir mədəni biraz aldatmış olursan da, düzdür, Elmir? Yaxşı olsun, hə?
Hə, mədəni aldatmış olsan, yağlı olmasın. Amma siz, deyəsə, yağlı eləmişdi, Zelmirə xanım bəyənmədi və nəhayət pəncərə sildi. Zelmirə xanım da baxdı və görək necə oldu. Yeməklərinizin özünüz o şorbaların dadına baxdınızmı? No, sırf burada siz Elmirə xanım üçün bişirmişdiniz. Necə idi Elmirə xanım? Valla, nə bilim, o qədər yağ dökmüşdülər ki, içinə. Ələ xüsusən Lamiyə ilə Ruhiyyə xanım. Elə yağlı eləmişdi ki, elə bil ki, dünyanın axırıdır, da yağza tapılmayacaqdı. Sevildə də düyüçü idi. Düyü şorbası eləmişdi. Hə. Və? Heç nə, heç üçününkünü də bəyənmədim. O qədər yağlı şorba özdə, vermişinlə, o qədər yağlı... Nə bilim, valla. Orada da dedim və göstərdim də, elə bil ki, hərəsinin üzündə bir barmaq yağ var idi. Elə pişirmirlər axı şorbanı. Madam sən toyuq əti atırsansa, elə onun bulyonu bəsidir onun yağına. Aha. Əlavə o yağdan ora doldurmağın mənası nə idi ki? Üstə hər dəfə də deyirsən. Sevildə yağlılıq yoxdur, amma düyüsü çiy idi. Çiy idi. Aha. İndi vaxt bəs eləməkdə onu pişməyə. Və pəncərələr sildi qızlar, İmrə xanım. Yaxşı idi pəncərələri, pis deyildi. Yaxşı idi. İndi bir-iki dənə orada, burada qüsur, onu mən elə-belə böyük şey saymıram. İçində də yaxşı idi. Mən bir şey demirəm pəncərədə. Qüsurları yox idi. Amma yeməkləri bərbad idi. Nə deyim, valla, bugün gördükləri iş bu qədər. Də iştirakçıların səsi yenə yüksəldi. Ay canım, nətər getmir, yoxa çıxdı. Ruhiyyə kimdən incidi? Mənə təmizliyə örgədən 25 ilin xanımın pəncərəsinə bax. Sevil çox iddialıdır. Heç mən özümə rəqib görmürəm səni şəxsən. Lamiyə qərarlıdır. Bacarıqsız insan hər yerdə öz bacarıqsızlığını göstərir. Qaynana isə narazıdır. Bəyənmədim, yemədim, heç birimizin yeməyi. Baxmağa dəyər, əfilandı ikisi də. Sabah saat 11:30-da 5 gəlində. Onda keçək birbaşa yaylığa. Keçək, hə. Aha. Bugün həftənin 4-cü günü yaylığı kim qazanır? İndi birazdan görəcəksiniz. Bugün yaylıq. Sevilə çatacaq. Sevil üçün bunun kızım. İki işi var. Həm boğmaqda, həm də pəncərədə belə çıxır ki. Amma bugün bu zat bizim... Bu yəni də bir işi var. Sənin də var bir işi. Belə, ümumilikdə bugün biz bu qədər. Yaylıqda müzakirə edəsi də bir şeyimiz olmadı. Nəsə fikriniz varsa deyin qızlar. Qətiyyən. Amma hər dəfə deyirik ki, şorba yağlı olmamalıdır. Belə, deməli, bugün həftənin 4-cü günü, cümə axşamı və bizim bu gözəl xanımlar yarım finalda işlərini davam etdiriblər. Ən həssas, belə deyək də, gündür. Həm 4, həm 5, çünki sabah bir iştirakçımız yarışı tərk edəcək.